Bakının Qaradağ rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib, minik maşını ilə yük maşını toqquşub. Qəza zamanı iki nəfər hadisə yerində keçinib, xəsarət alanlar var. Hadisə Qaradağ rayonunun Səngəçal qəsəbəsi ərazisindən keçən hissəsində qeyd alınıb. Qaradağ rayonu ərazisində ağır yol nəqliyyat hadisəsi baş verib. Bakıdan Qazax istiqamətində hərəkətdə olan minik avtomobili qarşısında hərəkət edən yük maşına çırpılıb. Qəza nəticəsində minik avtomobilində olan 4 nəfərdən ikisi hadisə yerində keçinib. Hadisə yerinə təcili tibbi yardım stansiyasının əməkdaşları, Fövqəladə Hallar Nazirliyinin xilasetmə qrupu və Dövlət Yol Polisi əməkdaşları cəlb olunub. Xüsusi riskli xilasetmə xidmətinin müvafiq xilasetmə qüvvələri minik avtomobilində sıxılmış vəziyyətdə qalmış sürücünün və bir nəfər sərnişinin meydini deformasiya uğramış nəqliyyat vasitəsindən çıxarıb və aidiyyatı üzrə təhvil veriblər. Digər iki nəfər isə xəstəxanaya çatdırılıb. İlkin ehtimala görə qəzaya səbəb sürücünün yuxulu olması göstərilir. Hazırda faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Emin Vaqifoğlu, Spoes.